Sadıq Hüseynov, Azərbaycanın milli qəhrəmanı, Qarabağ müharibəsi şəhidi. 29 avqust 1961-ci ildə Ağcabədər rayonunun Xocavənd kəndində doğulmuşdur. 1968-1978-ci illərdə burada orta məktəbdə oxumuşdur. 1980-ci illərdə ordu sıralarına çağırılmışdır. 1989-cu ildə dinin sərəncamı ilə Şuşa şəhərində sahə müvəkkili olaraq işə başlayır. Ermənilərin azğınlaşmış silahlı dəstələri Azərbaycan torpaqlarını işğal etdikləri vaxtlarda digər polis əməkdaşları kimi o da döyüşlərə girirdi. 29 mart 1992-ci il döyüşlərdən birinə ağır yaralanır. Buna baxmayaraq silahı yerə qoymurdu. 13 aprel 1992-ci il erməni faşistlərinin silahlı dəstələri Şuşanı ağır raket atəşlə tutmuşlar. Sadıq döyüş yoldaşlarını xilas edərkən qəhrəmancasına həlak oldu.